Azərxalçı Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin keçmiş sədri Vidadi Muradovun əmlakına həbs qoyulub. Baş prokurorluqdan Space xəbərə verilən məlumata görə Vidadi Muradov küllü miqdarda pul vəsaitini mənimsəməkdə təqsirli bilinir. Aparılmış istintaq əməliyyat tədbirləri ilə Azərxalçı Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sabiq sədri Vidadi Muradovun qeyd olunan vəzifədə işləyərkən Azərxalçı AZC-yə məxsus pul vəsaitinin qanunsuz üsullarla ona etibar edilmiş ümumilikdə 21 milyon 673 min manat məbləğində pul vəsaitini mənimsəmə və israf etmə yolu ilə talaması, habelə xüsusilə küllü miqdar təşkil edən cəmi 640 min manat məbləğində vergiləri dövlət büdcəsinə ödəməkdən qəsdən yayınması, vəzifə səlahiyyətlərindən sui-istifadə etməsi və vəzifə saxtakarlığına yol verməsinə əsaslı şübhələr müəyyən edilmiş. Dəymiş ziyanın ödənilməsi məqsədi ilə təqsirləndirilən şəxs Vidadi Muradov və onun ailə üzvlərinin adlarına olan ümumi dəyəri 30 milyon 587 min manat təşkil edən yaşayış və qeyri-yaşayış sahələri, habelə Azər İlmə MMC-nin səhm paylarının və aktivlərinin üzərinə məhkəmə qərarı ilə həbs qoyulması təmin edilmişdir.